Gedir rekord. Yes. Ha, Araz, hoş gelmişsin. Makyajımı tazeliyim. Tezdendi. Makyajımı hazırladın. Tezdendi, tezdendi. Vopşim, neyi tezdendiyim? Başladım. Vopşim, belə çoxlu bir söhbətlər var. Daha disclaimer falan eləmirəm. Eləmişik də. Eləmişik. Ağzımıza gələni danışırıq vopşim. Bəli. Deməli, belə bir... Tez-tez belə bir söhbət, belə bir müzakirə edirik ki, əksər hallarda aramızda həm də bizlə başqalarının arasında çoxlu mübahisələrə səbəb olur. Bu nədir? Bu determinizmlə bağlıdır. Yəni bir set of, bir qrup səbəb-nəticə əlaqələri, hansı ki biz həmişə iddia edirik ki, bunun cəmiyyətdə bir çox səbəb-nəticə əlaqələrinin müəyyən bir qanuna uyğunluqları var. Məsəl üçün, bir qrup alimlər və ya fikir adamları hesab edirlər ki, məsəl üçün, coğrafi determinizm var. Yəni, coğrafiya baş verən bir qrup sosial, siyasi, iqtisadi fenomenləri izah edir. Səbəbkarı coğrafiyanın yaratdığı şərtlərdir. Məsəl üçün, Jared Diamond'ın məşhur kitabı var, Guns, Germs and Steel. O kitab, tutaq ki, o kitabda Jared Diamond bunu iddia edir, sonra onu çox müzakirə edirlər o kitabı. Əməncə, çox da yaxşı kitab deyil o, hə, amma yəni, ən azından xeyli danışır. O, məsəl üçün, orta əsrlərə qədər yaxşı izah edir. Biologdur o, əsrlərə... biraz ortam, biolog, məsələn, quşlarla bağlı bir şey var. Hə, onu bilmirəm. Ondan sonra Jeffrey Sachs var, məsələn, Jeffrey Sachs da kifayət qədər İqtisadçıdır, amma coğrafi determinizmlə falan çox yazır, çox işləyir o istiqamətdə. Daha çox müasir və çox spesifik coğrafi determinizmlərdən yazır. Məsəl üçün, bayaq bir söhbət edirdi, o tutaq ki, neftin, neft asıllığının yaratdığı coğrafi determinizmlər, resurs asıllığının yaratdığı coğrafi determinizmlər, yəni kapitalizm kontekstində. İstəyirəm biraz bu haqda danışaq. İstəyirəm ki, eyni zamanda biz danışaq marksist iqtisadi determinizmlə. Əsas mövzumuz o da əslində. Sadəcə belə bir giriş verəcəm. Mən girişi sən ver, çünki daha çox sənin mövzundur. Yes, onda mən giriş verirəm. Ondan sonra marksist iqtisadi determinizmlə. Ora gələndə mən danışaq. Mən istəyərdim ki, biz söhbət eləyək biraz həm cəmiyyət perspektivində. Çünki Marks üçün fərdi perspektiv o qədər əhəmiyyətli deyil. Yəni, ən azından onun üstə yazmış çox. Amma mənim üçün düşünürəm ki, həm də fərdi perspektivdən biz buna baxa bilərik. O mənada ki, insanın davranışlarını, onun düşüncələri nə qədər təyin edir və bu düşüncələrin əsasında onun hansı, belə deyək, ehtiyacları dayanır və bunlar arasında əlaqə nədir? Və başqa sözlə, fərddən yola çıxaraq biz o cəmiyyətdə olan iqtisadi determinizmi qurmaq mümkündür mü, yoxsa yox? Və ondan sonra bir də sən daha yaxşı bildiyin yəqin ki, bu Weberian argument, yəni protestant etikasında yazdığı argumentlər, son araşdırmalar və bunun əksini göstərən, yəni ideyanın, qaistin, materiyanı yönləndirməsi, ideyanın materiyanı yönləndirməsi üzərinə müzakirə edə bilərik. Deməli, coğrafi determinizm, ümumiyyətlə, bu cəmiyyətdən biz baxanda müxtəlif cəmiyyətlərin, müxtəlif sivilizasiyaların inkişaf yollarına, onlar arasında avtomatik olaraq müəyyən qanunla uyğunluqları müşahidə edə bilirik və bu qanunla uyğunluqların böyük bir hissəsini orta əsrlərə qədər izah edirdilər, tutaq ki, coğrafi determinizmlə. Misal üçün, yəni, ada dövlətin inkişaf paternləri digər ada dövlətlərinin inkişaf paternlərinə daha çox oxşuyurdu. İnkişaf paternini deyəndə mən cəmiyyətin inkişafı, sosial münasibətlər, dövlət quruculuğu, təşkilatlanma məsələləri, istehsal münasibətləri və s. nəzərdə tuturam. Nəinki kontinental yəni kontinentdə yerləşən ölkələrin, xanlıqların, kingdomların və s. Onlar isə bir-birinə daha yaxın idi bu mənada. Daha o çox oxşar cəhətləri var idi. Və yaxud
şimalda yaşayanlarla, yani soyuq iqlimdə yaşayan dövlətlərlə, dövlət də deməyək də onlara. Yəni işte icmalar deyək də. İcmalar və ya xalqlar, xalqların qurulu idarə etmə quruluşlarından Cənubda yaşayanların idarə etmə quruluşları çox daha fərqli istiqamətlərdə inkişaf eləyib. Və onlar bir-birinə daha yaxın olublar və şimaldakılar bir-birinə daha yaxın olublar, nəinki bir-birinə. Bunların hamısının fərqi coğrafi determinizmdən qaynaqlanırdı, əsas fərqləri. Məsələn, sən tutaq ki, Cənubda əkib becərirdin, əkinçilik çox geniş inkişaf eləmişdirsə, şimalda çox daha limitli idi və nə əkib becərməyin sənin iqtisadiyyatını aşağı-yuxarı müəyyən eləyirdi. Bu, sənin daha çox müəyyən eləyirdi ki, gəlirini tutaq ki, hərbidən alırsan, yoxsa əkinçilikdən əldə eləyirsən, yoxsa ticarətdən əldə eləyirsən. Yəni, dəniz qırağı xalqlar aydındır ki, daha çox ticarət eləyirdilər. İçəridə yerləşən xalqlar dağlıq idisə, heyvandarlıqla məşğul idi. Çökəkdirsə, əkinçiliklə məşğuldu və s. Yəni, bu cür coğrafi şərtlər müəyyən eləyirdi ki, həmin xalqın əsas iqtisadi fəaliyyəti nədən ibarət olur. Həmin bu iqtisadi fəaliyyətin forması da müəyyən eləyirdi ki, həmin xalqın sosial quruluşu nədən ibarət olur. Yəni, heyvandarlıqla məşğul olan icmalar və ya kəndlər nəticə itibarilə başqa cür sosial münasibətlər qururdular. Əkinçiliklə məşğul olanlar başqa cür sosial münasibətlər qururdular. Və bunların arasındakı fərqi onların iqtisadi fəaliyyətləri müəyyən eləyirdi. Yəni, sosial fərqi iqtisadi münasibətləri müəyyən eləyirdi. Həmin iqtisadi münasibətləri də keçmişdə coğrafiya təyin eləyirdi. Amma kapitalizmdən sonra bu məsələlər çox qarışdı. O dərəcədə qarışdı ki, yəni, belə deyək, artıq texnologiya bugün çox daha cross-cutting faktordur da. Yəni, aradan kəsir gedir və qarışır bu ənənələrə və s. və s. Ona görə də bugünlərin vəziyyət çox bulanıqdır və bugün iddia eləyə bilmək ki, tutaq ki, müəyyən bir coğrafiyada yerləşmək sənin iqtisadi fəaliyyətini müəyyən eləyir. O da öz növbəsində sənin sosial quruluşunu müəyyən eləyir. Bu, bugün çox daha çətindir, çox daha qarışıqdır. Biraz bunun üstünə, məsələn, belə deyim də, hamının həmişə sevdiyi misal, bu İsveçrə filan misalı. Adicə, məsələn, İsveçrənin gəlirinin böyük bir hissəsi turizmdir, qış turizmi və s. Qış turizmi son 50 ilin söhbətidir. Yəni, ondan, məsələn, 200 il bundan əvvəl heç kim İsveçrəyə turizmə gedəsi deyildi. Da. Yəni, turizm deyə bir şey yox idi zaten. Yəni, bu, bugünün istehlak məhsuludur turizm olaraq. Amma bugünün istehlak məhsulu İsveçrənin tutaq ki, gəlirinin böyük bir hissəsini təşkil edir. Və İsveçrədə əlbəttə ki, coğrafiyadan yararlanır. Amma tutaq ki, digər ölkə hansı ki, tutaq ki, daha aşağıda dəniz qırağındadır, o da eyni ilə turizmdən çox yararlanır. Yəni, bu hər ikisində turizm bir fəaliyyət növü olaraq istehsal növü olaraq və ya xidmət növü olaraq mövcuddur. Və ona görə də bu onlarda bu sosial idarə etmə formasını çox da belə böyük bir təsir göstərəsi deyil. Başqa sözlə, bu coğrafiyanın dolayı və ya birbaşa təsiri artıq xeyli dərəcədə məhdudlaşıbdır. Ümumiyyətlə, mən girişi bu mənada Marksın iqtisadi determinizmdən haqqında belə bir qısa bir məlumat verim, ondan sonra başlayaq. Marksa görə, deməli, məsələ çox sadə idi. O coğrafi tərəfinə getmirdi məsələnin, çünki o aydındır. O başlayırdı iqtisadi münasibətlər tərəfindən və deyirdi ki, bir cəmiyyətin, belə deyək, bir icmanın məşğul olduğu istehsal sistemi nədirsə və həmin istehsal sistemində Marksın deməli bir dənə məqaləsi var. Introduction to the Critique of the Political Economy-dən iqtisadi, siyasi iqtisadın tənqidinə giriş. Oradan, oranın ilk hissəsində belə bir məqaləsi var.
production, consumption, distribution, istehsal, istehlak və paylanma haqqında. Orada onu çox belə gözəl formada göstərir ki, istehsal, onun necə təşkil olunması asılıdır istehsal alətlərinin sahibliyindən, mülkiyyətindən. O müəyyən eləyir istehsalın formasını, miqdarını və s. O öz növbəsində müəyyən eləyir istehlakı və o öz növbəsində müəyyən eləyir paylanmanı. Amma burada biz Marx dəhşətdir. Çünki Marxda baxırsan ki, o mətni oxuyanda da bildiyin social constructları müəyyən eləyir və o deyir ki, əslində bizim istehsal dediyimiz bir şey və istehlak dediyimiz bir şey bunlar biz adlandırırıq da. Bizim qoyduğumuz addır və bu sadəcə olaraq bir sosial konsepsiyadır. Və bunları bir-birindən ayırmaq müəyyən yerdə mümkün deyil. Misal üçün, tutaq ki, mən bir tikiş maşınında paltar toxuyuramsa, tikiş maşınını istehlak edirəm və paltarı istehsal edirəm. Düzdürmü? Və ya mən tutaq ki, bədənimin əməyinlə işləyirəmsə, mən eyni zamanda işi istehsal edirəm, yəni work-ü istehsal edirəm və eyni zamanda da istehlak edirəm. Və bu ayrımlar sadəcə belə deyək də, iqtisadiyyatı başa düşmək üçün bizim qoyduğumuz kateqoriyalardır ki, dildə yaratdığımız kateqoriyalardır ki, biz danışa bilək də, bir-birimizlə məsələn bu prosesi təşkil eləyə bilək. Və bunu məsəl üçün ayırırıq. Biz məsələn iqtisadiyyatda, sənayedə biz məsələn deyirik ki, biz tutaq ki, tikiş maşınını istifadə eləyəndə biz bunu istehlak kimi görməyək. Bunu istehlak deməyək biz buna. Biz bu prosesə istehsal deyək. Halbuki deyir o nə qədər qarışıqdır da burada. Və bu mənada belə deyək, istehsal və istehsalın forması, bayaq dediyim kimi, məsəl üçün tutaq ki, əkinçilik və ya heyvandarlıq aşağı-yuxarı, yəni müəyyən bir çərçivə var əlbəttə ki, amma aşağı-yuxarı müəyyən eləyir ki, bir icma öz idarə etmə formasını, öz sosial münasibətlərini, oradakı irarxiyanı, resursların bölgüsünü, istehlakı, kim kimə işləyir, necə işləyir və s. Kim nə yemək yiyir, kim harada yaşayır, kim hər gün nə ilə məşğul olur, neçə saat işləyir, neçə saat dincəlir, neçə saat yemək hazırlayır, aşağı-yuxarı bunu müəyyən eləyir. Tam müəyyən eləməyə bilər, yəni orada müəyyən qısxırda balaca seçimlər ola bilər, amma çox da böyük olmayacaq. Və mən bura bir dənə nümunə çəkib sonra sözü sənə vermək istəyirəm. İki fərqli kənd, məsələn, Qubanın kəndləri var çoxlu. İki fərqli kənd, hansı ki, fərqli fəaliyyətlə məşğul olub. Tutaq ki, Xınalıq, hansı ki, tarixən məşğul olub, yerləşib ticarət yolunun üstündə. Dağıstana gedən, Şamaxıdan, İsmaildən Şamaxıdan Dağıstana gedən yolun üstündə yerləşib. Və uzun müddət orada ticarətlə məşğul olub, Xınalıq cəmaatı. Alverlə məşğul olub. Qismən də heyvanla məşğul olub. Və onun yanında yerləşən qırız, hansı ki, əsasən heyvanla məşğul olub. Yəni, bunların dilində çox ciddi fərqli belə fərqlər formalaşıb da. Məsələn, Xınalığın dilində İsmaillıdan çoxlu tatlarla kommunikasiyada olub deyə müxtəlif tat sözləri qarışa bilər. Mən bayaq dediyim kimi əmin deyiləm, amma mənim müşahidələrim və söhbətlərim əsasında bilirəm bunu. Çoxlu tat sözləri istifadə edirlər. Çoxlu Dağıstandakı xalqların sözlərindən istifadə edirlər. Eyni zamanda qırızda məsəl üçün çox daha heyvana bağlı, çox daha limitli bir, fərqli istiqamətdə inkişaf eləmiş bir dildir. Və baxırsan ki, adicə bir kəndin iqtisadi məşğuliyyəti nə qədər təyin edir onun tutaq ki, gündəlik həyatını və gündəlik həyat life experience da, yəni həyat insanların gündəlik yaşamını da belə deyək və s. Bu mənim üçün çox barizdir da, çox açıq və obviousdir, çox aşkardır bu məsələ və
bu heç də o demək deyil ki, indi bunu sən qayıdıb deyərsən, axırda biz buna toxunarıq da. Bu heç də o demək deyil ki, əlbəttə ki, bugün ideya heç bir halda heç nəyi dəyişdirə bilməz. Belə bir şeyə inanmaq o deməkdir ki, yəni sən aşağı yuxarı taliyə, qismətə inanırsan. Fatalizmdir. Fatalizmdir. Yox, bu o demək deyil. Amma bu o deməkdir ki, sən dəyişdirmək üçün ən azından iqtisadi münasibətləri də müəyyən qədər dəyişdirməyə çalışmalısan və ya dəyişdirməlisən. Yəni onu dəyişməsən, çox da bir şey dəyişdirə bilməzsən. Yəni sən məsəl üçün tamamilə heyvanla məşğul olan bir kəndə gətirib demək ki, məsəl gəlin siz tutaq ki, aş bişirin bundan sonra, çoxlu-çoxlu plov yiyin. Yəni onlarda düyü yoxdur, hardan alacaqlar düyünü? Tamam mı? Yəni bu məsələdir, amma aşağı yuxarı belə. Yəni əslində iqtisadi determinizm mədəniyyət şeyindən danışanda da hətta ki gündəlik insanların həyatına, mədəniyyətə təsir eləyir. Ya burada indi ora sonradan qayıdacağam, amma girişdə oradan başlayım ki, mən fikirləşirəm ki, məncə bundan bağlayacağıq, amma mən fikirləşirəm ki, buradakı münasibət daha çox dialektikdir. Yəni marksist mənada dialektik. Yəni səbəb-nəticə münasibətindən daha çox dialektik münasibətdir. Yəni biraz toyuq yumurta söhbəti kimi, yəni ya bu birinci olub, bunun nəticəsində bu olub, bunlar necəsə əslində, belə bir Gordon Childe'ın deyəsən belə bir ifadəsi var ki, birinci insan əməklə məşğul olub, yoxsa əmək meymunu insan eləyib. Əslində insan və əməyin münasibəti dialektikdir. Yəni insan əməklə məşğul olmayana qədər insan deyil. Yəni o primat əməklə məşğul olmayana qədər insan deyil. Amma o primat insan olmadan da əməklə məşğul olmayıb. Yəni bu əslində belə qəribə bir münasibətdir. Yəni dialektikdir. Yəni onu əmək o prosesin içində o insan eləyib. Birbaşa iqtisadi münasibətlər məsələsinə gəldikdə məncə oradan başlamaq lazımdır ki, marksist mənada Marks deyirdi ki, yəni kapitalda deyir ki, bunu insanın təbiətlə münasibəti belə bir münasibətdir ki, insan təbiəti dəyişdirir öz əməyi vasitəsilə. Amma təbiəti dəyişdirdikcə öz təbiətini də, özünü də dəyişdirir. Və buradakı münasibət bir növ metabolik münasibətdir. Təbiətlə insan arasında maddələr mübadiləsidir. Yəni onu dəyişdirdikcə özünü də dəyişdirir. O ki qaldı, yəni bu, yəni o deməkdir ki, insanın əslində dünyaya baxışını, dünyanı necə gördüyünü, onun təbiətlə arası, təbiəti necə gördüyünü, onun təbiətlə arasındakı münasibətin necə, hansı əsasda olduğu təyin edilir. Yəni sən şeyin tarix və sinif şüuru müəllifin adı yadından çıxdı, yəni şey Georg Lukács'ın. Lukács deyirdi ki, bizim bildiyimiz mənada təbiət sosial tarixi kateqoriyadır. Yəni nəzərdə tutduğu şey bu idi ki, o demək deyil ki, təbiət özü dəyişib zamanla, təbiət o deyil. Amma insan təbiət deyəndə, məsələn, antik yunanlar təbiət deyəndə tamamilə başqa şey başa düşürdülər. Modern insan təbiət deyəndə tamamilə başqa şey başa düşür. Çünki sənin iqtisadi münasibətlərin, sənin təbiətlə aranda olan o metabolizm müəyyənləşdirir ki, sən təbiəti necə görürsən. Və bu ona görə iqtisadi münasibətlərə görə dəyişir. İndi yəni məsələ odur ki, tutaq ki, indi məsələn incəsənət üzərindən götürək də, yəni mən qayıdarıq təzədən detallı müzakirə eləyərik, amma belə sürətli deyim keçim. Belə bir iddia var ki, məsələn mən bunu bir müəllimimdən eşitmişəm, amma yəni ki, yəqin ki, bu haqda daha çox yazılıb. Antik qədim Mesopotamiyalıların, Şumerlərin, Akkadların, Babillərin öz çevrələrini necə gördüklərini və bunu necə ifadə etdiklərini ya da Misirlilərin, onların sırf iqtisadi yaşadıkları uqlad, yaşadıkları istehsal münasibətləri müəyyənləşdirirdi. Hətta o səviyyədə bunu primitiv bir səviyyəyə, belə daha belə dogmatik bir səviyyəyə endirib izah eləmək olar ki, yəni biraz dogmatik olacaq, amma belə bir izah var ki, məsələn, Misir incəsənətində tutaq ki, daha çox Firon, amma məsələn tutaq ki, kölələr, nə bilim, taxılı biçən yerdə təsvir olunurlar. Amma çox nadir var ki, məsələn tutaq ki, çox bir-iki rəsim var, amma daha çox sonrakı dövrlərin rəsimlərdir, ilk dövrlərdən uzaqlaşdırıcı. Ki, məsəl üçün, Firon, məsələn, sallayıram, məsələn, ox atan yerdə təsvir olunsun. Firon ya da tanrılar daha çox oturduğu, mən Sphinx kimi də, yəni daha çox stabil oturub,
Yani o səviyyədə təsir olmur. Bunu məsələn belə izah edirlər ki, bunun səbəbi odur ki, səbəbi o deyil ki, yəni o da ola bilər. Səbəbi o deyil ki, insanlar çəkə bilmirdilər hərəkət olunan yerdə. O görünür ki, yəni zəmi biçən yerdə çəkirsə, deməli o xatan yerdə çəkə bilər. Səbəbi o idi ki, aqrar mədəniyyətdə, Misir kimi bir mədəniyyətdə, belə deyim, Misir mədəniyyəti nə üzərinədir? Misir mədəniyyəti tamamilə Nilin üzərinədir də. Yəni bu birincisi burası coğrafi determinizmdir. Çünki yəni orada Nil gətirməlidir. Nil ildə iki dəfə daşır. Nil gətirir, Lili ilə torpağı zənginləşdirir və o su çəkiləndən sonra savanı əkirsən. Deməli sənin həyatın tamamilə Nilin sikllarından asılıdır. Tamamilə ondan asılıdır. Və üstəlik əgər tutaq ki sən elə bir mədəniyyəti onun üzərinə qurduğun bir mədəniyyəti tamamilə təbiətin sikllarına harmoniyada qurmalısan. Yəni sən deyə bilməzsən ki, mən bu il atıram, apreldə nil daşır, sən deyə bilməzsən ki, mən bu il martda əkirəm torpağı. Çünki martda əkəcəksən, apreldə gəlib daşıb dağıdacaq onu, sən həmin il ac qalacaqsan. Sən məcbursan ki, onun sikllarına öyrəşsən və belə bir mədəniyyətdə yenilik gətirmək təhlükəlidir. Çünki sən bu il desən ki, gəlin bu il martda əkək bir dəyişiklik olsun, havamızı dəyişək. İnnovasiya. Hə, innovasiya orada yəni ki, sıçdın yəni. İdeyam var, mənim belə ideyam var. Çünki sən öldün də, yəni ki, acından öləcəksən, yəni orada variant yoxdur. Burada məsəl üçün aqrar mədəniyyət, ona görə məsələn kəndçi sözü, kəndli sözü yox. Kəndçi sözü, yəni ki, o çi orada ist mənasında istifadə eləsən, çox dəqiq termində əslində, yəni kəndçi tutucudur, mühafizəkardır, həqiqətən mürtəcədir. Çünki dəyişikliyi istəmir. Yəni bütün aqrar mədəniyyətlər, əgər sən rutin, rutin istəyir, sənə istəyir ki, konkret sənə yəni şeylər qoysun, qaydalar qoysun və ondan kənara çıxmaq olmaz. Məsələn, Çin mədəniyyəti, orada yansızı Xuanxerin üzərində idi. Çin mədəniyyəti 19-cu əsrə qədər dəyişmədi. Dəfə işləyirdi. Məsələ o idi ki, o işləyirdi orada. Çin dünyanın o dövrlərdə də ən böyük sənaye mərkəzi idi, Çinlən Hindistan. Amma sən desən ki, mən Yansızından Xuanxenin daşma sikllarını vecimə almıram, öləsən. Və o qədər təyin edici olmuşdu ki, məsələn, 19-cu əsrdə Çinin çox belə o meriokratik bürokratiyası var da, bilirik ya, yəni çox adamlar hər şeyi yazıblar da. Amma məsəl üçün işə götürəndə 19-cu əsrdə nə ilə götürürdülər? Sən otururdun, kompozisiya, inşa yazırdın şey haqqındakı, bəs Konfutsinin, nə bilim, yazıları haqqında inşa yazırdın. Da, halbuki 2000 əvvəldir, yəni Konfutsi qalıb, cəmat bir tərəfdə sənaye inqilabı başlayıb İngiltərədə, amma o işləyirdi orada. Hələ də eyni üsulla götürürlər insanları işə. Yəni o şeydir də. Amma bir dənə də məsəl üçün alternativ deyək, yenə antik dövrdə. Məsələn, Yunan mədəniyyəti. Yunan mədəniyyəti belə deyil. Niyə? Çünki Yunanistanın coğrafiyası əkinçiliklə dolanmaq üçün bəs deyil. Yunanlar gedirlər orada, burada, Qaradənizdə. Qarışıq idi da, heyvan da var idi, ticarət də, ticarət də var idi. Çünki əkinçilik üçün coğrafiya kifayət deyil, bu coğrafi determinizm tərəfi. Və sən istəyirsən, sən məcbursan ticarətlə məşğul olasan, tutaq ki, digər şeylərlə məşğul olasan. Və bu ticarətlə də məşğul olanda sən innovasiya gətirməlisən. Ticarət çünki innovasiyanı sevir. Əgər ticarətdə sən yeni bir şey gətirmirsənsə, yəni yeni bir mal təklif eləmirsən, nə bilim, fərqli cür təklif eləmirsənsə həmin malı, sənin uğur qazanmaq ehtimalın daha aşağıdır. Ona görə Yunan mədəniyyəti daha belə innovativ mədəniyyətdir. İndi gələk biraz şeyə, o təbiəti görmək məsələsində. Məsələn, indi bu daha, necə deyim, daha belə, daha etibarlı şeyə istinadən deyirəm də bunu. Məsələn, John Berger məşhur ingilis sənət tənqidçisi, sənətşünas, əysə. Onun bir dənə kitabı var. Daha doğrusu sənədli filmi var, yəni baxa bilərlər. Ways of Seeing. BBC-nin sənədli filmlərdir. Sonra onu kitablaşdırıblar. Əslində o tək deyil, amma John Berger bilinir də müəllif kimi. Yəni bir neçə nəfər nə eləyiblər o işi. Orada məsəl üçün John Berger deyir ki, modern sənətin, iki dənə şeydir orada. Modern sənətin, daha doğrusu mənim yadımda qalan iki vurucu şeydir. Modern sənətin ən böyük, daha doğrusu başlanğıcı, Rənesansda başlanğıcı perspektivdir. Perspektiv deyir ki, nədir ümumiyyətlə perspektivdə? Perspektivin kəşfi, yəni oradan əslində bir şey başlayır. Əsas inqilab odur da. Perspektivi çünki şeydən əvvəl bilmirdilər, yəni belə deyim də şeydən əvvəl. Göstərə bilərəm sənə, yəni o deyir ki, perspektivi onlar kəşf ediblər bizim bildiyimiz mənada. Yəni ki, əsas Rənesansdan başlayır da. İndi deyir ki, perspektiv nədir? Deyir, perspektiv əslində o deməkdir ki, rəsmi baxanın gözünə görə çəkməkdir. Yəni, rəsmə baxanın gözünə görə. Yəni, sən baxırsan, tutaq ki, indi başqa bir nümunə də verəcəm, sən baxırsan və
elə bilirsən ki, dünyanın mərkəzi sənsən. Yəni sənin baxış bucağına görə. Məsələn, bilməm, Orxan Pamukun bu Benim Adım Kırmızı romanında o müzakirə var. Mən bilmirəm onu, o çünki miniatür tərəfini o qədər bilmirəm. Amma orada maraqlı bir müzakirə var ki, deməli orada əgər romanı oxuyanlar bilirlər, orada iki elə bil bir nə adam var orada, bir dənə bir personaj var. O istəyir ki, Avropa sənətinin artıq bu təxminən 16-17-ci əsr Osmanlısından gedir söhbət. Avropa sənətini gətirsin Osmanlı miniatürünə. Çünki deyir ki, Osmanlı miniatürü yuxarıdan görür şey. Görmürsən də miniatürlər. Adamlar belə ya, perspektiv yoxdur. Perspektiv yuxarıdan. Hə, yuxarıdandır. Yəni o bizim bildiyimiz mənada perspektiv yoxdur. Yuxarıdandır və deyir ki, bu əslində şey idi. Allahın baxdığı yerdən baxmaqdır şeyə. Romanın şey idi bu. Amma oradakı şeylə batılı şeylə özəntisi sənət, oradakı tənqid edənlər deyirlər onu. Bu insanın baxdığı yerdən baxmaqdır sənətə. Və bunu məsələn Osmanlıdakı miniatür ustaları qəbul eləmirdilər. Deyirdilər ki, bu şeydir də, küfürdür bu, yəni. Bunu qəbul eləməsin. Bilmirəm bunun realda şey yoxdur, romanda var, hə. Amma sən Berger deyir ki, Avropalılar bunu şeylə gətirdilər. Bunun da çıxmağının səbəbi məhz individualizmdir. İndividualizm də çıxmağının səbəbi kapitalizmdir. Yəni kapitalizmin cücərməyə başlaması. Yəni fərd o qədər əhəmiyyətlidir ki, artıq sən sənətli, sən rəsmi fərdə görə, fərdin baxış bucağına çəkirsən. İndi bu birinci nümunə, ikinci nümunə nədir? Orada bir şey var. Deyir ki, Avropa yağlı boyasında belə bir əsər var da, Avropa yağlı boyasında Ways of Seeing kitabında. Avropa yağlı boyasında qadın rəsmləri. Orada bir onlarla nümunə verir. Tax ki, çılpaq ya da yarı çılpaq ya da çılpaq olmayan qadın rəsmləri. Və onları nümunələrlə göstərir ki, bütün hallarda qadınlar kişilərin gözünə görə çəkiliblər. Yəni, məsəl üçün, qadın əslində, tutaq ki, o tərəfdə sevgilisi var, qadın rəsmin arxa tərəf, belə deyək də, dərinliyində sevgilisi var və bu sevgilisinə baxmalıdır. Amma qadın belə çox qəribə şəkildə öz bədənini, öz sevgilisinə yox, öz bədənini rəsmə baxana göstərmək üçün şey eləyir. Ondir Berger deyir ki, kişilərə göstərir bunu. Yəni, Avropalı, orta əsr, burja yeni çıxmışdı, burja kişi və o rəsmə baxır və qadını elə çəkirlər ki, bunu görən kişi üçün, yəni o, əslində rəsimdə onun oradakı pozası çox narahatdır, yəni bilmir ki, sənə baxsın, sevgilisi o tərəfdədir, amma bədənini belə çevirib, başını yarısını çevirib, yarısını da bu tərəfə baxır, yəni çox o... Əslində kitabı oxusalar çox da, ya da sənədli filmə baxsalar çox maraqlıdır, çox maraqlıdır əslində şey eləyərlər. Yəni bunun çıxmağının səbəbi nədir? Belə bir baxmaq. Bir fərdin çıxmağıdır. Fərdin də bu qədər əhəmiyyət qazanmağının səbəbi əslində kapitalizmin doğulmasıdır. Yəni bu indi verdiyim nümunələri niyə verirəm? Bilmirəm nə qədər aydındır. Yəni kitabı oxuya bilərsiniz. Yəni çox maraqlıdır və çox da başa düşünəndir. Yəni mən sənətdən çox başa düşməyən adamam, amma mən başa düşdüm o kitabı yəni. Bunun demək istədiyim şeydir. İncə sənət kimi fərdi və azad. Bu qədər fərdi, istedada, bu qədər şeylərə o qədər açıq olan yerdə, yəni burada daha belə deyək də, sənin istedadın, sənin innovasiyan, şəxsi təcrübələrin, şəxsi yaşadıqların yəni, bu qədər əhəmiyyətli olduğu bir yerlərdə belə, əslində iqtisadi determinizm çox işləkdir. Yəni birbaşa o, məsələn deyək ki, burada iqtisadi deyəndə ki, burada artıq patriarka mənim ikinci məsələn, mən sənin dediyinə bir nümunə əlavə, iki əlavə bitirim bir cümlə ilə. Burada indi deyə bilərlər ki, bu artıq patriarkiyadan söhbət gedir də, ikinci verdiyim nümunədir. Amma yəni marksistdən soruşsam, marksist deyəcək ki, patriarkiya da iqtisadi şeyin üzərinədir də, yəni o da şey deyil. Yəni o da üst qurumdur. Üst qurumu da bazis təyin edir. Münasibətlər yaradır. Yəni bu qədər iqtisadi determinizm əslində hər yerdə müşahidə eləmək olar. Mən belə fikirləşirəm. Amma dediyim kimi bu münasibət belə deyim, səbəb-nəticə əlaqəsi belə linear deyil, daha çox dialektikdir. Yəni o ona təsir edir, qaydacı. Bu genderin belə determinist iqtisadi determinizmə münasibətini biz ayrıca danışa bilərik. Yəni o öz özlüyündə çox maraqlı mövzudur mənim üçün. O barədə də yəni çox şey bu kontekstdə demək mümkündür. Amma mən bu incə sənətə iki əlavə şey eləyəcəm. O perspektiv məsələsi doğrudur. Əslində perspektivi çox qədimdən bilirdilər. Yəni memarlar istifadə eləyirdi bunu. Məsələn, rəsmdə yəni Yunanıstanda. Yəni ki, rəsmdə, O vaxt rəsmdə məsələn qədim Roma və Yunanda 2D çəkirdilər əsasən. Və depth of field, yəni dərinlik yox idi, dərinlik verilmirdi. Və bunun da öz mədəniyyətlə bağlı yenə də səbəbləri var idi. Amma
Çox doğrudur ki, perspektiv başlayır işləməyə Da Vinci'dən və onun nəslindən sonra. Məsələn, Da Vinci perspektiv üzərinə xeyli stadiyaları filanlar eləmişdi, araşdırmalar aparmışdı və o xeyli inkişaf elətdirmişdi. Niyə bu baş verirdi? Çünki fizika sahəsində çox kəşflər baş verirdi. Fizikada əşyaların, materiyanın həcmi, volyum, məhz anlayışları ortaya çıxmışdı və bu anlayışlar başlayırdı. Rəssam bunu oxuyanda bunu refleks eləmək istəyirdi. Optikada, məsəl üçün, kəşflər başlamışdı. Həmin optikada kəşflər... Misal üçün, iki əlavə eləyim, biri budur. Müxtəlif dövrlərdə, məsələn, yağlı boyanın xüsusilə, tempuranın və yağlı boyanın inkişafı sənayenin kraska istehsal eləməyinə çox bağlıdır. Həmin dövrdə tekstil sənayesi, sexləri, istehsalçıları, paltar istehsalçıları əsasən rəng axtarırdılar. Yəni, rəssamlar da axtarırdı, amma bu çox limitli idi. Yəni, paltar, parça istehsalçılarının rəng axtarışının nəticəsində yüzlərlə təzə boya növləri və formaları çıxırdı və rəssamlar gəyib onu hazır alıb istifadə edirdilər. İqtisadi determinizmin çox bir növüdür. Eyni zamanda yağlı boyanın sonraki inkişafları, onun tərkibinə qatılan yağlar, yağların növləri və s. o hansı sənayi ilə bağlı bir şeylər idi. Bir də bu qiymət məsələsidir. Yəni, ola bilərdi ki, məsələn, bəzi rənglər dəhşətli dərəcədə bahaydı və onu hər rəssam alıb istifadə edə bilmirdi. Tamam mı? Və şeyin kinosunda var bu. Vermeer haqqında kino var, Mirvari sırqalı qız. O kinoda, məsəl üçün, göstərir ki, bəzi rənglər dəhşət dərəcədə bahadır, rəssamın pulu çatmır da bunu almağa. Və məcburdur əvəz eləməyə, qarışdırmağa, o effekt ala bilmir, gedir borc alır. Və bu deməkdir ki, Vermeer kimi bir rəssam, hansı ki o dövrdə belə ciddi bir rəssam idi. Yerdə qalan rəssamlar, hansı ki onların işi portret çəkməkdən ibarət idi əsasən, onlar bir çox rəngləri tapa bilmirdilər və deməli, sən nə qədər çox imkanın var idisa, imkanın olması üçün də sən portreti çəkməliydin burjuva üçün. O burjuva sən saxlamalıydı, sən onun rəsmini çəkməliydin, sən materialın pulunu o verirdi. Sən keyfiyyətli parça, kətan üzərində, keyfiyyətsiz kətan üzərində keyfiyyətsiz rənglərlə işləyirdinsə, sənin rəsmin qalmayasıdır, 40 ildən sonra dağılıb gedəsidir. Və bunun çox aidiyyatı var idi. Bugün bizim əlimizə gəlib çatan rəsimlərin bir çoxu məhz burjuva sinifinə yaxın olan rəssamların və ya onlara hansısa bir formada bunu sata bilən rəssamların işləri olub. Sonradan bu başlayıb dəyişməyə, başlayıb boyalar sənaye istehsalında artıq manufakturadan sonra kraska oldu su qiymətinə, kətan oldu su qiymətinə və ondan sonra, məsəl üçün, artıq Van Gogh'da və digərlərində bunu artıq alıb istifadə edə bilirdilər. Rahat idi bu. İkinci nümunə nədir? Optika. Optika üzərinə bir neçə kəşf 19-cu əsrin əvvəlində, 18-ci əsrin axırında demək olar ki, impresionizmə təkan verən səbəblərdən biri oldu. Çünki optika üzərinə kəşflər göstərdi ki, insan gözü necə görür əşyaları və görən məlum oldu ki, məsəl üçün, 3D forması və dərinliyi beyin başlayır dekod eləməyə və ona görə başladılar rəsimləri təzdən qaytarıb 2D-də çəkməyə və formanı artıq eyni çəkmədilər. Artıq formanı çox kobud çəkməyə başladılar. Çünki dedilər ki, ondan sonra kubizmə qədər gəldi, çıxdı o. Dedilər ki, yəni, tutaq ki, mən məsəl üçün stol yerinə bir dənə kvadrat, bir dənə də belə bir şey çəksəm, insan onu avtomatik stol olaraq görəcək. Halbuki əvvəl bu qəbul olunmaz bir şey idi. Bunu necə qərar verdilər ki, bu belədir? Birinci necə risk elədilər? Yəni, bunu birinci necə qərar verdilər? Ona görə ki, optika dedi ki, insan nəzərələr çıxdı ortaya ki, optikaya əsasən. İnsan gözü belə görür. Yəni, bunu qəbul edən beyindir, göz deyil.
Məsələn, stolu stol olaraq qəbul edən. Və onunla da məsələ aydın oldu və bunlar başladılar onu eləməyə. Hə, əlbəttə ki, sonrakılar əvvəlkilərin üzərində quruldu. Artıq, məsəl üçün, bugün impressionist və ekspresionist bir rəssam optika bilməyə məcbur deyil. Amma yəni, əvvəldə bu artıq quruldu, ənənə gəldi. Artıq sən akademiyaya gedəndə birinci keçirsən ki, məsəl üçün, hə, nətər görmə nətərdir, nədir, nədir, vizual nədir və s. və s. So, dəhşət dərəcədə çoxdur incə sənətə bunun təsiri və alətlərindən tutmuş, yəni imkanlardan tutmuş, belə deyək, insan yəni öz təcrübəsindən gələn şeyləri çəkə bilər də və sənin təcrübən sənin yaşadığın cəmiyyətdə, sənin yaşadığın icmada formalaşır və sən həmin icmada münasibətini çəkə bilirsən. Bu qədər sadədir, yəni bundan nə qədər qırağa getmək olar ki? Yəni, bəzən belə out of the box zat söhbətləri var. Yəni, bu out of the box yəni, nə qədər mümkündür, açığın deyim. Yəni, mən orada dediyim şey qədərim də. Yəni, bizim ən azından o münasibətlər dünyanı necə gördüyümüzü birbaşa müəyyənləşdirir. Yəni, hətta çox fərqli bir mədəniyyətdən bir insan gəlsə, yəni, elə bir, fantastika fikirləşdən ki, məsəl üçün, var da elə filmlər falan var. Yəni, məsələn, bir film var, yadında deyil. Yəni, bir... Ovçu yığıcı bir qəbilədən bir adam gəlsə, yəni bizim tutaq ki, evlərimizə, məsəl üçün, sənin bu evə verdiyin, tutaq ki, yəni belə verdiyin dəyəri başa düşə bilməyəcək, heç cür ona izah edə bilməzsən. Yəni onun üçün o şey söhbəti var, deyir ki, bəs bir hansısa antropologu, neydi onun adı, antropolog bir Papua Yeni Qvineyada birinci müharibəsi vaxtı şeylərə izah eləməyə çalışır ki, bəs, Yəni, indi müharibə veririk də nədir bu bazarların, resursların bölünməsi, xüsusən birincidə dünya müharibələri bölünməsi uğrundadır. Amma Papua Yeni Qvineyanın dünyaya baxışı o deyil. Yəni, ona deyir ki, bəs antropolog onlara, yerlilərə izah eləməyə çalışır. Onlarda da kanibalizm var da. İzah eləməyə çalışır ki, Avropada bu dəqiqə böyük bir müharibə gedir birincidə müharibəsi vaxtında. Yəni, nə bilim, filan döyüş olub, 1 milyon adam ölüb. Bunlara deyirlər ki, nətər yiyirsiniz o qədər adamları? Deyir ki, al, yemirik. Deyir, yemirik də. Bunlar öldürdüklərini yiyirlər. Deyir, yemirsiniz də niyə öldürürsünüz də? Onların da şey, yəni, baxış tamamilə fərqlidir. Yəni, amma sənin üçün yemək iyrəncdir. Yəni, insan yemək iyrəncdir. Amma öldürmək normaldır. Hətta öldürür deyən medal verirlər. Yəni, belə, ay, qəhrəman, hə? Onun üçün isə yemək okeydir, yəni, insanı yemək. Amma yemirsənsə öldürmək mənasız bir şeydir. Çünki yemirsənsə və niyə öldürürsən də cəmat yəni. Bizdən o qədər sən dünyaya baxışın tamamilə radikal dərəcədə fərqlidir. Çünki onun tutaq ki, dünya ilə münasibəti, dünya ilə təbiətlə arasındakı münasibəti, onun ovçuluq, tutaq ki, yəni onun müharibəsinin şeyi odur ki, yəni sən tutaq ki, ovları bölüşdürürsən də, harada ovlanacaqsan, hansı ərazi sənindir, resursları Yəni, amma onun bölüşdürdüyü resurslar çox limitlidir. Sənin bölüşdürdüyün resurslar o qədər mürəkkəbdir ki, o qədər mürəkkəb şeyləri bölüşdürürsən ki, artıq balaca 150 nəfərli bir qəbilənin, qəbilədə ehtiyacın olmayan sənin ideologiyalara, orada gələ bilərik, marksist mənada, yəni hakim sinifin fikir və ideyaları mənasında ideologiyalara ehtiyacın var ki, sən 1 milyon adamı eyni istiqamətə bir-birinin heç vaxt, yəni mümkün deyil də bir insan 1 milyon adamı tanısın birbaşa, yəni beynin kapasitizi imkan vermir ona ki, sən 1 milyon adamı ad-bad üzünü görüb tanıyasan, elə bir şey mümkün deyil, yəni, o deyəsən 150-200 nəfər də onun bilirdi. Və elə bir sistemlər qurmusan ki, sən 1 milyon adamı göndərə bilirsən eyni tərəfə, eyni amal uğruna, eyni rənglər onun üçün müqəddəs olur, eyni musiqi onun himnidir, onun üçün onu eşidəndə ayağa qalxır. Hə? Və bunun üçün sənin başqa sosial konstruksiyalar lazımdır. Bunun üçün sənin üçün çox daha mürəkkəb sosial konstruksiyalar lazımdır. O mürəkkəb sosial konstruksiyaları lazım eləyən şey də iqtisadi münasibətlərdir. Yəni, sən o qədər böyük resursları bölüşdürürsən ki, paylaşdırırsan ki, o qədər böyük resursları emal eləyirsən ki, sənə ehtiyacın var ki, sən çox daha mürəkkəb şeylər qurasan. Yəni, bu amma şey deyil, biz keçən dəfə danışdığımızda dindən danışdıq. Məsələn, din bunlardan biridir. Amma sadəcə yeganə olan deyil də. İndi, məsələn, mən danışa bilərim, sizə mövzumuz o deyil, amma tutaq ki, nə bilim, millət odur, tutaq ki, nə bilim, vətən anlayışı odur, yəni əslində. Yəni, Əladi əlaqələri, materialın, coğrafiyanın, insanların əlaqələrini, kültürünü, ideologiyanı, bəlkə də bütün ideal olan, materiya olan, materiyanın ideyanı təyin elədiyi, yəni, və
verdiğiniz nümunelerine. Bəs tersi, yani Göbekli Tepe zaten. Göbekli Tepe. İndi o budur maraqlı sual düzdür. Yani bun o ne gösterir? Yani o vaxtda bəs. Ümumiyyətlə həm biz danışmışıq bu mövzuları. Yani ki marksizmin bu materializmin yani materyal ideyanı təyin edir. İdealizm isə deyir ki, yox, ideya materyalını təyin edir. Düzdür? Hə, onu söyləməndə hə. Onu bu Göbekli Tepe perspektivində bu nədir? Və o nə göstərir və buna necə izahlar verirlər? Sən bir marksist olaraq bunu hara qoya bilirsən? Biçin, məsələn, Göbekli Tepe məsələsi budur da. Yəni, əslində, mən görməmişəm ki, ən azından modern şeydə də, ya tutaq ki, İndi orada iki dərəcə datanın çox olduğu yerdə. Hə, yəni məsəl üçün belə bir məsəl sosiologiyada ya da tarixçilikdə, hə? Yəni belə bir klassik mənada belə bir materialist idealist bölünməsi yoxdur əslində. Yəni heç kim çıxıb məsələn Weber demirdi ki, yəni ideya materiyanı təyin edir demirdi əslində. Weber o mənada idealist deyildi. Weber deyirdi ki, sadəcə deyirdi ki, Weber'in dediyi mənada deyirdi ki, Avropada reformasiyadan sonra bir mentalitet ortaya çıxdı. Yani bu da çox maraqlıdır əslində. Məsəl üçün, onu ilk dəfə oxuyanda tutmurdum. Çünki, məsələn, kalvinizmiz adı bilmirdim də. İndi də çox yaxşı bilmirəm. Yəni, mən xristiyanlığı o qədər dərindən bilmirəm. Amma, məsəl üçün, Weber'in dediyi şey bu idi. Deyirdi ki, gəlirəm sənə sualla. Deyirdi ki, kalvinistlər deyirlər ki, xristiyanlıqda belə bir günah çıxartmaq söhbəti var da. Sən bir günah eləyirsən katolisizmdə. Sən bir günah edirsən, gedirsən, məsəl üçün, keşin yanına, yəni ən böyük papadır da. Papaya deyirsən ki, papaya etiraf edirsən günahını. Əslində orada bir hədd var. Yəni, məsələn, papa bütün günahları, ya da keşiş bütün günahları bağışlaya bilməz. Amma sənin o etiraf elədiyin günah səninlə keşiş arasında bir şey olur. Nə olur? Bir sir olur. Hı-hı. Yəni, keşiş onu heç kimə danışa bilməz. Və sənin günahının etiraf eləməyin səni o günahdan arındırır bir növ. Keşiş sənin günahını bağışlayır. Sən günahını deyirsən, peşman olduğunu dilə gətirsən və keşiş deyir ki, səni bağışladım. Və sən ağ səhifədən təzədən başlayırsan. Kalvinistlər ya da Luteriyanlar bunu çıxartdılar ümumiyyətlə dindən. Dedilər ki, belə bir şey ola bilməz. Yəni, Tanrı ilə bəndənin arasına heç kim girə bilməz. Sən kimsən ki, bu günahını bağışlayırsan? Sən kimsən ki, yəni? Və Filus ikinci bir şeyi qoydular. Dedilər ki, çox fatalist bir inanc gətirdilər. İndi burada bir paradoksal, ən azından ilk baxışdan gələn bir şey var. Dedilər ki, sən doğulanda Tanrı müəyyənləşdirib sən cənnətə gedəcəksən yoxsa cəhənnəmə. Yəni o sənin o inayətə çatacaqsan, çatmayacaqsan bunu əvvəlcədən müəyyən olunub. Sən burada nə deyiləsən bu dünyada? Nə deyiləsən? Heç vaxt öz aqibətini dəyişdirə bilməzsən. Hə? Bəs sən nə eləyə bilərsən? Sən onu eləyə bilərsən ki, çoxlu yaxşılıq eləyəsən. Çoxlu işləyəsən, çoxlu əmək şey eləyəsən ki, sən bir növdə indi qəribə deyə bunu demək, amma sən çoxlu iş görməklə əslində sən öz əvvəlcədən, amma bu da əvvəlcədən müəyyənləşdirilib, ha? Sənin nə qədər çox işləməyin, yaxşılıq eləməyin də əvvəlcədən müəyyənləşdirilib. Əslində Zizek bunu deyir də, Zizek ki, bu Zizek protestant, retrospektiv təyin edir. Yəni, yes. Sən onu eləyəndə əslində sən öz əvvəlcədən müəyyən olmuş aqibəti və layiq olursan. Amma o əvvəlcədən müəyyənləşdirir. Bu protestantlar... Bir də bu determinizmə baxın. Sonra deyirlər ki, bəs çox deterministsizlər. Marx, indi orada deyirlər ki, protestantlar, Weber deyir ki, protestantlar bu mentalitetlə başladılar çox işləməyə. Çox işləməyə və çox şey eləməyə. Çox yatırım, çox işləməyə və çox yatırım eləməyə. Elə bir şey elədilər ki, bunlar çox işləyib layiq olmağa öz aqibətlərinə. Belə çox qarışıq deyib. Və çox göstərməməyə. Hə, çox göstərməməyə. Çox, yəni, çoxlu yığmağa. Məsəl üçün, belə bərbəzəli kilisələr, gotik kilisələr. Və bunu sən fərqini görə bilirsən. Məsələn, bu fərqini. Hə, protestant kilisəsinə görərsən. Bəli. Bu ağappaq divardır. Katolik kilisəsinə girsən, görürsən ki, bu nədir? Şəhərlərdə də görə bilirsən. Hə, məsəl üçün, bəzi şəhərlər var. Məsəl üçün, Almanyada Aachen var. Və Hollandiyada Maastricht var. Maastrichtdə hər şey çox daha təvazökardır. Aha. Baxırsan ki, insanlar, məsələn, Hollandlar heç də Almanlardan pis yaşamır da, ən azı Maastrichtdə yaşayanlar, kifayət qədər varlı yaşayırlar. Baxırsan ki, onlar, belə deyək, hətta mənim orada söhbətim olmuşdu bir ailə ilə, evin çölündə saxladığı maşın, məsəl üçün, və ya evin özü əksər yerlərdə standartdır və
bahalı maşını qarajda gizlədir. Ki görünməsin, bunun var dövləti çox ortada görünməsin. Sovet adamı desə. Hə, çünki Hollandlarda dəhşətli kalvinizm olub və bərabərlik söhbəti olub və onların belə atalar sözləri filan var ki, məsəl üçün başını zəmidən yuxarı qaldıran taxılın boynu birinci vurulur. Belə-belə atalar sözləri filan var. Hə, ona görə çox belə bərabərlik orada çox əhəmiyyətli olub tarixən. Axenə keçən kimi, məsələn, Almaniyaya keçən kimi baxırsan ki, bu protestant deyil, Almaniya da çox. Ha, amma kalvinistlə protestantın belə çox ciddi fərqi var. Göstərmək, göstəriş məsələsində ki, Almaniya, almanlar həmişə katolik kilsəsinə göstərmək istəyiblər ki, baxın, biz ayrılmışıq, amma sizdən də yaxşı yaşayırıq. Amma Hollandiyada bu nə ilə gətirib çıxardıb? Tarix boyu onlar daha çox yığım eləyiblər və daha çox investisiya qoyublar. Nəticə itibarilə orada, məsələn, Hollandiyada müqayisə eləyəndə statistik, ortalama özəl yığımlar, yəni özəl sektorda olan şəxslərin yığımları, savingləri ortalama çox daha yuxarıdır, nəinki Almaniya. Hı. Sən onu demək istəyirsən. Yəni bu cür şeylərə gətirib çıxardır bu. Yəni orada demək istədiyim şey odur ki, yəni Weber klassik, yəni belə nə bilim, hegelyan mənada bir idealist deyildi də. Sadəcə deyirdi ki, insanlar arasındakı münasibətlər, bunları belə nə bilim, vəhi gəldi, belə şey deyil, o mənada deyil. Yəni bir belə də geist mənasında bir spiritual bir nə bilim, bir o mənada bir ideyadan bəhs eləmir. Amma insanlar arasındakı münasibətləri, yəni marksistlərin daha çox üst qurum deyə biləcəkləri münasibətlərin, ya da məsələn tutaq ki, bir dövlətin, bir qəbilənin idarə edilmə tərzinin, məsəl üçün onun iqtisadi sistemi üzərində təsir, məsələn tutaq ki, nə bilim, belə xarizmatik bir liderin tutaq ki, idarə etməsi ilə təşkil olunmuş, məsəl üçün da Atatürk Türkiyəsi deyilən. Yəni, bunun ölkənin iqtisadi sisteminə tutaq ki, təsiri ola biləcəyindən danışırdı. Amma mən burada bir şey əlavə eləmək istəyirəm. Hə, mən Göbəkli Təpə söhbətinə arazın sualı, çünki çox uzatdıq cavabı yaldı. Deməli, Göbəkli Təpə məsələsində şey budur. Göbəkli Təpə sadəcə bizim, bizim deyəndə ki, yəni sadəcə marksistlərin yox, yəni mainstream əslində tarixçilikdə şeyə qədər qəbul edirdi, çünki əlimizdəki data budur. Data o idi ki, yəni bu belə, yəni ki, belə də indi klassik mənada Gordon Childe'ın biz danışmışdıq keçən dəfə izah elədiyi mənada, yəni biz bir əlavə bir surplus product ortaya çıxıb, onun bölüşdürülməsi məsələsi var və bizim bildiyimiz mənada institusional dinlər belə ortaya çıxıb. Sadəcə Göbəkli Təpə bunları niyə şey edir? Birincisi, biz Göbəkli Təpədə görürük ki, yəni Göbəkli Təpədə çıxan heyvan sümüklərinin heç biri əhliləşdirilmiş heyvan sümüyü deyil. Bu göstərir ki, burada bizim bildiyimiz mənada heyvandarlıq yoxdur. Göbəkli Təpədə əmək alətləri çıxıb, hamısı ovçuluğa aid əmək alətləridir. Yəni göstərir ki, ya da yer qazıb kök çıxartmaq üçündür. Göstərir ki, burada yer şumlamaq, əkin əkmək üçün bir şey yoxdur. Əhliləşdirilmiş bitki qalıqları tapmırıq. Hə? Göbəkli Təpə ona görə bağlanmış bir məsələ deyil, ən azından mənim oxuduğum qədərilə, yəni mütəxəssis deyiləm, amma yəni axtarıb elə bir şey tapmamışam ki, kimsə belə desin ki, hə, bu məsələ bağlandı, belədir bunun cavabı. Amma Göbəkli Təpə onu göstərir ki, bizim Gordon Childe'ın ən azından klassik izahı Göbəkli Təpəni açıqlama, yəni ki, kifayət eləmir. Sxemi Göbəkli Təpəni izah eləmək üçün kifayət eləmir. Nəyi göstərə bilər? Göstərə bilər ki, insanların, nə bilim, animistik, ibtidai inancları əslində Weber'in dediyi mənada onların iqtisadi sistemlərinin istiqamətini təyin eləmiş ola bilər. Hə? Amma burada da mən yenə düşünürəm ki, bu mənim fikrimdir, yəni şey deyil. Burada da dialektik bir münasibət var. Yəni sənin inanclarınla sənin çevrənin sənə verdiyi material, yəni sənin coğrafiyanın sənə verdiyi material, plus sənin o inanclarınla sənin girdiyin o iqtisadi yol, nəticə itibarilə bunlar dialektik olaraq bir-birlərinə təsir edirlər və onun nəticəsində bir şey ortaya çıxır. Nəyin əzərində? Yəni, məsələn, orada tək Allahlılıq çətin məsələdir. Çətin məsələdir. Hə, məsələn, tutaq ki, belə bir şey. Sən Göbəkli Təpədə sən bir şeyə inanırsan ki, məsələn, nəyə inana bilər bir ovçu? Tutaq ki, ağaçların ruhuna, nə bilim. Bir ovçu məsəl üçün inana bilər, bunları bilirik də, başqa yerlərdə bilirik. Bir ovçu inanır ki, məsəl üçün, əgər sən qurban kəsməsən, nə bilim, Skandinav şeyinə qədər, insan qurbanına qədər gedə bilər. Qurban kəsməsən, spesifik ritualları yerinə yetirməsən, sən məsələn, atıramda bizon ovlayırsan, hə?
Sən əgər spesifik ritualları bu yerinə yetirməsən, bizonların nə bilim hansısa animistik tanrı, hansısa bir ruhu çıxıb gedəcək və sən bizon tapa bilməyəcəksən ovlamaq üçün. Sən məcbursan ona görə, sən onların ruhlarını razı salmaq üçün investisiya qoymalısan. Hə, sən onlara məbəd tikməlisən, qurban kəsməlisən, nə bilim rəqs eləməlisən, bunu eləməlisən, onu eləməlisən. Sən də bunları eləyirsən, hə? Bu birinci məsələ. Bu sənin inancların sənin bizonla münasib, sənin təbiətlə belə bu dialektik münasibətin sənin bizonlarla bağlı bir məbəd tikməyə şeydir. Prostay belə bir şey biraz. İndi məsəl üçün deyirəm də, indi mən məsəl. Amma bunu bilirik ki, daha doğrusu bunu bilməyə çox, daha çox bu əlimizdə əsas var bunu deməyə ki, bu adamlar ki, burada məbəd tikməyə başladılar, bura çox böyük resurs tələb olundu. Sonra şey bunlara və təbiət də o dövr, elə bir dövr idi ki, artıq 8 min il əvvəl buzlaşma başa çatırdı və sürülər azalırdı. Və hətta ola bilər ki, sürülərin azalması, ovun daha çətin tapılması insanları məcbur elədi ki, belə bir yora girsinlər. Çünki ov azalır. Bunlar fikirləşməyə başladılar ki, biz kimisə küstürmüşük. Lah, yəni, belə böyük bir şey tikməliyik ki, yəni, böyük bir şey, qurbanzad belə bir şey tikməliyik ki, bunların ruhlarını razı salaq. Mən bilmirəm indi bu nə qədərdir. Yəni, mən bucu atıram da buradan sonra. Ya, girdim bir yola artıq. Yəni, aldım, boşa aldım, üzə aşağı gedirəm. Yəni indi, sonra da. İndi, amma bu dediyim, indi deyəcəyim şey boş deyil. Çünki bunu demək üçün əlimizdə evidence-lar var ki, sübut, daha doğrusu buna dəlalət edən şeylər var ki, bu adamlar ki, bir dəfə bu məbədləri dikdilər, nədirsə, məbəddir, nədirsə onun adı artıq, daşları dikdilər orada. Ondan sonra adamların resursları çatmadı ovçuluq, yığıcılıqla bunu bəsləməyə. Və onun çevrəsində başladılar orada oturaq həyata keçməyə. Çünki o qədər çox resurs tələb olundu ki, bu dialektik olaraq, yəni dialektik sözünü vurgulamaq üçün bunu deyirəm, onları ona itələdi ki, onları ona götürdü ki, yəni bucu çox böyük resurs tələb eləyir deyə bunu ancaq əkinçiliklə ödəyə bilərsən. Orada başladılar onun ətrafında yerləşməyə. Çünki ovçuluq və yığıcılıq bəs eləmədi bunu şey eləmək. Yəni bilmirəm ifadə eləyə bildim ya yox. Yəni qarşılıqlı olaraq bir-birlərinə təsir eləyib belə bir şey çıxarırlar. Mən bu məsələn mənə 10 il əvvəl soruşsaydın iqtisadi determinizmlə bağlı fikrimi, yəni 10 il, 9 il, 8 il. Mən belə yəni Engels qədər belə də Engels Marxdan daha şeydi, yəni o vardı. Daha nə bilim, strict. Hə, ki determinist də, yəni təbiətin belə determinist olduğuna inanırdı hər mənada. İndi mən Engels-ə daha yaxın idim. İndi mən fikirləşirəm ki, yox, bu daha dialektik, yəni Marxın o qədər də sadə deyil. Hə, o qədər sadə deyil. Çox daha mürəkkəbdir, mən buna inanıram. Amma mən bir şey deyim. Bir fasilə verək də, mən boğazım. Bunu deyim sonra. Amma protestantizmin və ya kalvinizmin özünün yaranmasının səbəbləri də iqtisadi ola bilər. Yəni, Almaniyanın krallarının, məsəl üçün, kilisədən azad olması və öz torpaqlarını özləri idarə etməsi, öz vassallarının onlara tabi olması məsələləri, öz var dövlətlərini, kilisəyə axı pul verirdilər onlar. Verməmək üçün, yəni orada çox belə söhbətlər var idi. Yəni. İngilis, Anglikan... Birinci İngilisin ayrılması ilə. Anglikan protestantizmi ilə bağlı. Mən indi o kitabın adını, müəllifin adını xatırlamadım, amma bir dənə şey var. Daha doğrusu bir kilisə tarixi ilə bağlı bir Cambridge-in çox ciltliyinin bir cildində oxumuşdum. Lazım olsa onu taparıq, qoyarıq videonun altına. Orada bir şey var ki, məsələn bizə ki Sovet çeyindən çıxmamışdı hələ bizim məsələn Bakı Dövlətinin Tarix Fakültəsi. Yəni biz belə öyrənirdik ki, əslində İngiltərədə 7-ci Henry'nin uçqurunun başındadır söhbət. Yəni bu Anna Boleyn'i boşamaq, daha doğrusu Anna Boleyn'lə evlənib arvadını bu o qədər ola bilməz. Yəni ki bu arvadını İspaniya kraliçasına verəcək. Henry o boyda xalqı gözünün qabağına qoya bilməz. Yəni ki mən Anna Boleyn'i alacağam deyə bilən bu deyildi söhbət. Əslində biz elə yəni daha doğrusu romanlarda da, filmlərdə şəkil belə baş alır ki bu arvadını boşamaq istəyir, təzədən evlənmək istəyir. Papa deyir ki, papa çünki İspaniya şeyinə taxtına yaxın idi. Tutaq ki yəqin qaynanasından deyir ki sən boşaya bilmərəm və papa icazə verməlidir axı katoliklərdə boşanmağa. O da deyir ki mən icazə vermirəm boşansan. O da deyir ki mən çıxıram kilisədən vəbşə. Mən ayrıca kilisəmi qururam. Amma belə deyil. Əslində orada İngiltərədə artıq Magna Carta-dan bəri şeylərin müstəqilləşməsi başlamışdı. Onlar tabi olmaq istəmirdilər Romaya. Əlbəttə ki krala təzyiqlər var idi. Onlar məsəl üçün Fransada Avignon söhbəti var. Fransa 4-cü Filipplə, yəni Roma kral arasında həmişə
çəkişmə var idi. Məsələn, Fransa kralı gətirir bir dəfə papan çıxardır, gətirir, gətirir, qoyur Avignon'daki Roma'da oturma, burada otur, mənim əlimin altında ol. Çünki həmişə var. İngilis orada da belə kimin necə idi o ifadə? Kimin kimin torpağı onun məbədi. Yəni o bir yerdən sonra İngilislər deyirdilər ki, biz istəmirik mərkəzə tabi olmaq. Bura mənim torpağımdır. Burada kilsəm var. Yepiskop mənə tabi olmalıdır. Əslində o iqtisadi müstəqilləşmə ilə, yəni o bir növ burja münasibətlərinin tumurcuq mərhələsində yaranmasıyla əlaqəli idi. Məsələn, mən deyərdim ki, hətta İngiltərə niyə, Britaniya niyə birinci ayrıldı? Yəni çünki çox daha secluded, çox daha ayrı idi. Yəni çox daha güclü idilər əslində şeylər. Necə deyim, iqtisadi mənada, yəni iqtisadi mənada, ordu mənasında da, yəni. Yəni məsəl üçün Almaniya, məsələn, Papanın Almaniya qoşun yeritməsi çox daha rahat idi. Nəinki İngiltərəyə qoşun yeritməsi. Yəni bu mümkün bir şey deyildi. Sən təzdən boğazı keçəssən, təz zaten bir neçə dəfə cəhd eləmişdilər. Hə, amma məsəl o şey tərəfi də var da, düzdür. Mən də onu demək istəyirəm ki, orada yəni məsəl Magna Carta söhbətindən bəri burada kral belə İngiltərədə kral belə məsələn vergiləndirmək üçün şeydən icazə alırdı da parlamentdən. Yəni o parlamentdən icazə alırdı və bu onların o artıq tumurcuq mərhələsindəki o burja münasibətlərinin daha yəni bildiyimiz mənada mərkəzi mütləqiyyətin əksinə bir növ individualist nə qədər demək olar burada. Yəni ki bu yəni əslində İngiltərə inqilabına qədər buna açıq mənada demək olmaz 1640-a qədər. Amma yəni bir tumurcuq mərhələsində bir münasibətlər vardı və o bir şey də artıq manufaktura var idi, bu şey söhbətləri var idi. Bu nə idi onun adı? Thomas More. Onun Thomas More utopiyasını yazmışdı. Ya orada şey məsələləri var idi. Thomas More deyirdi ki, bəs burja münasibətləri var idi. Thomas More deyirdi ki, məşhur ifadə nə idi? Qoyunlar insanları yeyir. Çünki şeylər artıq mahud istehsalı mahud istehsalı şey olmuşdu. Adamlar yun istehsalı başlamışdı. Yəni insanlar kəndləri torpaqlarından qovurdular artıq İngiltərədə. Yəni kəndləri torpaqlarından qovurdular ki, otlaqları eləsinlər, qoyun bəsləsinlər, oradan da mahud istehsal eləsinlər. Oradan da məsəl üçün kəndlilər də qaçırdılar məcbur şəhərlərə, olurdular işçi qüvvəsi. Yəni İngiltərədə bu artıq tumurcuq mərhələsində kapitalist münasibətlər yaranmağa başlamışdı. Məncə və tam belə ortasında idi. Hə, bu manufakturalar qalxırdı, ticarət gedirdi. Bu əslində orada Anglikan kilsəsinin ayrılmasının əsas səbəbi idi. Yəni əslində yəni Henry'nin ya o da var amma yəni Henry belə durduq yerə durub yəni əslində bu münasibətlər bu cür iqtisadi zəmin olmasaydı Henry deyib çıxıb dura bilməzdi ki, mən Anna Boleyni alacağam da ayrılırıq olmayacaqdı bu söhbət. Yəqin ki ona qarşı çıxacaqlar. Sadəcə o zəmin var idi deyə. Əlbəttə o məsələdir yəni. Fasilə verə. Fasilə verə yəni.